Sabiq Mədəniyyət Naziri Anar Kərimovun Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin keçmiş sədri Vasif Talıbovla çəkilmiş fotosu sosial şəbəkələrdə marağa səbəb olub. Sosial şəbəkə istifadəçiləri sözü gedən fotoya maraqlı şərhlər yazırlar. Şərhlərdən aydın olur ki, Anar Kərimovun Vasif Talıbovla görüşü bir mənalı qarşılanmayıb. Milli Məclisin bugün keçirilən plenar iclasında çıxış edən Tahir Kərimli autizm xəstələrinin üzləşdiyi problemlərindən danışarkən göz yaşlarını saxlaya bilməyib. Çıxış edən deputat Tahir Kərimli autizm xəstələri üçün xüsusi binanın tikilməsinin zəruriliyini qeyd edib. Autizm xəstələrinin reabilitasiya mərkəzi 8 ildir bina ilə təmin etmək üçün müraciət etmədikləri ünvan yoxdur, amma onların müraciəti cavabsız qalıb. Axı, belə ola bilməz, mən autizm xəstələrinin çətinliklərini görməsəydim, onu ürək ağrısı ilə burada qaldırmazdım. Ağsuda ana öz övladını evdə kəndirləyib otaqda bağlı vəziyyətdə saxlayır. Autizm xəstələrinin analarının göz yaşlarını görmək dəhşətdir. Bu xəstələrin reabilitasiyası üçün xüsusi bina lazımdır. Bu o qədər də böyük vəsait tələb etmir. Kimsə restoran tikdirmək istəsə ona yer ayrılır. Amma bu cür problemli xəstələr üçün bina tikilməsinə yer verilmir. Məsələyə bu cür biganə yanaşmaq olmaz. Sabah bizim də övladlarımız belə xəstə ola bilərlər. Kimsə buna zəmanət verə bilməz. Odur ki, mən aidiyyatı qurumlara yalvarıram, onlardan xahiş edirəm. Həmin xəstələr üçün bina tikilməsinə şərait yaradılsın, deputat qeyd edib.